Ve hadiste de Peygamber sallallahu aleyhi ve sellem buyurur ki Bede el İslamu gariben ve seyaudu gariben kema bede. İslam diye garip olarak başlayıp, İslam garip olarak başlayıp ve garip olarak da kaydacaktır. Yani Peygamber sallallahu aleyhi ve sellem ilk davetçi olarak ortaya çıkanda ona garibe baktılar. Yani bu hardan çıktı? Bu ne danışır? Hamma ona garip bakırdı. Necə ki İslam deyik garip olarak başladığı kimi ve garip olarak da kaydacaktır. Ve sonra buyurur ki فَطُوبَ لِلْغُرَبَى ve xoş halını o gariblerin. Tuba mənalarından da bir de odur ki cennetdə bir ağacdır. Tuba cennetdə bir ağacdır. Onun mesafesini bir atlı 100 ilə qət edəcəkdir. 100 ilə qət edəcəkdir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm onları elə bir ki cənnətlə cənnətdə olacaq bir ağacla müjdəliyir və sonra deyilir ki qəriblər kimlərdir? Qəriblər kimlərdir? Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Əlləzinə yuslihunə idə fəsədənnəs." Bir qəriblər insanlar pozulduğu zaman islah edənlərdir. Qəriblər kimlərdir? Bir rivayətdə gəlir ki, insanlar pozulduğu zaman islah edənlərdir. Başqa bir rivayətdə isə yuslihuna ma afsadannas. İnsanların körladığını islah edənlər, düzəldənlərdir. Bir rivayətdə insanlar pozulduğu zaman islah edənlər, başqa rivayətdə isə insanların körladığını, xarabladığını düzəldənlərdir. Yəni bu da nəyi bildirir? Həqiqətən yəni təkcə salih olmağın yox, salih olmaqla yanaşı islah etməyin mühümlüyünü bildirir. Və həqiqətən insanlar da salih olmaqla yanaşı islah etməyə çalışarsa, yəni onun sayəsində Allah Taala başqalarından da bəlanı qaldırar. Bəzən də olur sadəcə insan salih olması ilə, amma əsas da islah etməsi ilə olur. Necə ki buna dəlil olaraq Cabir ibn Abdullah radiyallahu anhudan gələn rivayətdə Peyğəmbər sallallahu aleyhi və səlləm yəni ayaq üstə duraraq xütbə edirdi. Şam tərəfdən bir karvan gəlir və insanlar yəni ona tərəf gedirlər, karvana tərəf və Peyğəmbər sallallahu aleyhi və səlləmlə bərabər 12 nəfər qalır. Yəni bir çoxu karvanı görüb karvana tərəf gedirlər. Yəni ticarət malı olduğuna görə fənəzələt ayəti suratul cümə və cümə surəsində keçən ayə nazil olur. 6-cı ayəsi Allah Teala buyurur: "Və izə ra'u ticaratan aw lahwan infaddu ilayha və tarakuka qa'ima. Qul ma 'indallahi xeyrun min allahi və min at-ticara vallahu xeyrur raziqin." Bir onlar ticarəti və yaxud da əyləncəni gördüyü zaman dərhal ona tərəf yönəldilər və səni ayaq üstə tərk etdilər. De ki onlara Allah qatında olan əyləncədən də və ticarətdən də daha xeyirlidir və Allah Teala ruzi verənlərin ən xeyirlisidir. Səhih hədisdə də gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmlə bərabər 12 nəfər qalır, 12 nəfərdən də biri Abu Bəkir, o birisi isə Ömər radiyallahu anhuma idi. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, وَالَّذِي نَفْسِ بِيَدِ Nəfsim əlində olana and olsun ki, لَوْ تَتَابَعْتُمْ حَتَّى لَا يَبْقَ مِنْكُمْ أَحَدٌ لَسَالَ عَلَيْكُمُ الْوَادِ نَارًا Nəfsim əlində olana and olsun. Əgər sizin hamınız geçsəydiniz, bir-birinizin ardınca hamınız, heç kəs qalmasaydı, onda bu vadi sizin üzərinizə od yağdırardı. Yəni, onların həlak olmamasına səbəb kim oldu? Bu az dəstə, 12 nəfər. Yəni, Allah Teala bu azlığın səbəbi ilə əzabı başqalarından çevirdi. Və həmçinin bu mənaya dəlalət edir başqa bir hədis. Əbu Musa Əş'ari radiyallahu anh gələn rivayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Və əshabi əmənətun li ümməti." Mənim sahabələrim, yəni ümmətim üçün bir növ, yəni qorunmağın əvəzini verir. Yəni nə qədər sahabələr var, ümmətim qorunacaqdır. "Fə izə zəhəbə əshabi ətə ümməti mə yuadun." Sahabələr getdikdən sonra ümmətimin başına o vəd olunan şeylər, yəni fitnələrin ortaya çıxması, fəsadlar baş verəcəkdir. Yəni elə bil ki, sahabələr ümmətdə, yəni qorunmağı, ümmətin qorunmağını, yəni əvəz edirdilər və həmçinin onların timsalında da hər bir dövrdə, hər bir zamanda, hər bir məkanda da salihlərdir. Yəni Allah Teala onların səbəbi ilə
yəni ümməti halakdan qoruyur. Amma salihlərin də sayı az olarsa, fasiqlər çoxalarsa, xəbis çoxalarsa, onda əzabdir, hamını bürüyəcəkdir. Əzab hamını bürüyəcəkdir. Allah qorusun. Çünki Allah Teala buyurur: "Vattaqu fitneten la tusibennellezina zalemu minkum khassa." Yəni siz elə bir fitnədən, müsibətdən həzər edin ki, o təkcə sizdən zülm edənlərə toxunmayacaqdır. O gəldiyi zaman hamını bürüyəcəkdir. Və ona görə yəni bildikdən sonra və insan artıq bu ləzzəti, sevinci duyduqdan sonra çalışmalıdır. Harada olsa bunu bölüşsün və insanların islah olmasına çalışsın və islah da yalnız tövhidlə və şirkin aradan qalxması ilə olur. Deməli, nə qədər ki, yəni şirk var, yəni tövhiddə problem var, deməli, o ən böyük fəsad sayılır. Nə qədər belə başqa şeylər düzəlsə də, ən böyük fəsad nə deməkdir? Tövhidin aradan qalxmasıdır və şirkin yayılmasıdır. İhlasla.com saytı tərəfindən təqdim olundu.